traktoru getirir, traktorun kabağında temizlenir böyle. Kapımı, meyve ağaçlarının hamısını böyle kırıklayıp, böyle tökürdü, böyle gittikçe tökürdü. Kanalımıza müraciət edən şikayetçi Simuzer Abdullayeva bildirir ki, yoldaşı Səfdər Abdullayev 2. Dünya Müharibəsində iştirak edib. Veteran olduğuna görə 1998-ci ildə onlara yaşadıkları Ağdaş rayon Mürsəl kəndindən pay torpaq sahəsi verilib. Lakin verilən ildə torpaq sahəsinin sənədi Abdullayevlər ailəsindən alınıb və 2005-ci ildə onlara torpaq üçün saxta sənəd verilib. Vətəndaş əlavə edir ki, yoldaşı 2011-ci ildə vəfat etdikdən sonra ondan 2017-ci ilə qədər torpaq sahəsini almaq istəyiblər. 2017-ci ildə isə şikayətçi onları məhkəməyə verib. Yoldaşım Abdullayev, Səfdər Hacıoğlu, 41-45 müharibə veteranıdır. Pay torpağı bölünəndə bu yeri veteran olduğuna bizə oradan verdilər. Bələdiyə gəlib mənim pay torpağının bir kısmını təmiz traktoru getirir, traktorun qabağında təmizlənir belə. Kapımı, meyve ağaçlarının hamısını belə qırıqlayıb, belə tökürdü, belə getdikcə tökürdü. Mənə deyir ki, salacağım məhrəmə. 98-ci ildə torpağı bizə verdilər. Torpaq kağızımızı gəlib əlimizdən aldılar. 2005-də getirib əlavə bizə saxta torpaq kağızı verdilər. Yoldaşım Abdullayev Səfdər 2011-ci ildə rəhmətə getdi, rəhmətə gedəndən sonra həmən torpağın davasını məndən döydülər. Nəsə 17-ci ilətən mənlə dava döyüb, mən kəməyə verdik. Əlizadə Ruslan Əlyaroğlu, Ağdaş Mənkəməsi, Oğur Şəki Apresiya Mənkəməsinə verdim. Abbasov Gündüz Qasımoğlu. Bu da onların xeyrinə çıxartdı. Ondan indiyənə qədər məndən bir davası. Saxta sənədlərlə məndən bir davası. Torpağımı əlimdən alırlar. Torpağımı əlimdən alırlar. İndiyənə təndə mən söylər, keçib dalaşırlar, qapımı qırırlar. 3 gün qabaqda bələdiyyə vermiş olmayıb. 3 gün bundan qabağa bələdiyyə gəlib bütün ağaçlarımın hamısını köhlüyüb, yeri düzləyib həyətə salmaq istəyirlər. Yani verilmem. Özümün, öz dokunun, ağzımın, özümün getirdik. Olan istifade edildiğim yolum. Yol tutsamı da elimden alıp, hani böyle getirdik. Bunlar hamısı benim özümün pay kapağım. Bakın. Hamısı bir dolu meyve ağaçlarım. Taraflarım kabağında hani böyle getirdikçe düşünmüşüm. Deyirin ki, traktorun qabağında durmuşam, nə deyir ki? Buralar hansı belə getdiyse, qalın, hiç qoymadı. Çox keçir. Vətəndaş kanalımız vasitəsilə 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, bu məsələnin araşdırılmasını və pay torpaqlarının onlara qaytarılmasını xahiş edir. Bizə bu torpağı bağışlanır, prezidentimiz bağışlayırdı. Sizdən xahiş edirlər, artıq dərəcədə Mehriban xanım. Mənim öz torpağımı özümə verin, məni bu baladan qutarın.